Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Bugünə olan yoluxma statistikası məlum olub. Azərbaycanda koronavirus infeksiyasına 840 yeni yoluxma faktı qeydə alınıb. 268 nəfər sağalaraq evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 9 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 242.491 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 231.638 nəfər müalicə olunaraq sağalıb. 3.307 nəfər vəfat edib, aktiv xəstə sayı 7.546 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 10.023 bu günə qədərsə ümumilikdə 2.736.493 test icra olunub. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.